Salam, hər vaxtınız xeyir olsun dəyərli tamaşaçılar. Mövzu bizlikdə yenidən xoş gəldik. İşçilərin əsas hüquqlarından biri də məzuniyyət hüquqlarıdır. Əmək Məcəlləsi ilə tənzimlənir və qanunla bu hüquqlar məhdudlaşdırıla bilməz. Bəs məzuniyyət hüquqlarımızı bilirikmi? Əsas və əlavə məzuniyyət bizə hansı imkanlar verir? Məzuniyyət haqqı necə hesablanır? Məzuniyyət günləri bayram təqvimləri ilə üst-üstə düşürsə, qanun bu barədə nə deyir? Bütün bu suallar ətrafında daha ətraflı məlumatlandırmaq üçün studiyamıza qonaqlar dəvət etmişik. Öncə qonaqlarımızı təqdim edək. Qonaqlarımız Əlvez Əskərov, Naxçıvan Muxtar Respublikası Həmkarlar İttifaqları Şurasının şöbə müdiri. Toğrul İsmayilov, Naxtəvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi xidmətinin əməkdaşı. Hoş gəlmisiniz. Öncə təşəkkür edirəm baxdıqır iştirak etdiyiniz üçün. Bəli, qeyd etdiyimiz kimi məzuniyyət hüquqları işçilərin bilməsi gərəkən əsas hüquqlardan biridir. Evaz müəllimə ilə başlayaq. Birinci bu anlaşda nə zaman verilir və kimlər bu hüquqlardan istifadə edə bilər? Bütün televizya tamaşaçılarını salamlayıram. Davətiniz üçün təşəkkür edirəm. Əmək məzuniyyəti işçinin normal istirahəti, əmək qabiliyyətinin bərpası, sağlamlığının mühafizəsi və möhkəmləndirilməsi üçün işdən ayrılmaqla öz mülahizəsi ilə əmək müəssisəsindən nəzərdə tutulan müddətdən az olmayaraq verilir. Yəni 21 təqvim günündən az olmayaraq əmək məzuniyyəti verilməlidir. Əmək məhzəlasının 112-ci maddəsinin 1-ci hissəsində də qeyd olunur ki, işçilər vəzifəsindən, peşəsindən, əmək şəraitindən, əmək müqaviləsinin hətta şərtlərindən asılı olmayaqla belə, əmək məhzəlasında nəzərdə tutulan məzuniyyətlərdən istifadə etmək hüququna malikdirlər. Məzuniyyətin 4 növü var idi. 112-ci maddənin 1-ci hissəsində qeyd olunur ki, məzuniyyətin növləri aşağıdakılardır. 1-ci əsas və əlavə məzuniyyətlərdən ibarət olan əmək məzuniyyəti 2-ci sosial məzuniyyət, 3-cü elm və yaradıcılıq təhsil və yaradıcılıq məzuniyyəti, 4-cü ödənişsiz məzuniyyət. Və məzuniyyətlərin verilməsi Əmək Nazirliyinin 138-ci maddəsində qeyd olunur ki, hər bir növ məzuniyyət işçinin ərzəsi, işə götürən tərəfindən zəminlə rəsmiləşdirilməlidir. Məzuniyyət işəyə 5 gün qalmış ən azı verilməlidir və hissə sonunda təsdiq olmalıdır. Yəni işçinin birinci növbədə özü arzə ilə onu təsdiqləməli, bütün növ məzuniyyətlər yəni, bu qaydada olmalıdır. Asasında, i̇ş üçün özləzəsasəsində iş götürən səlahiyyətlə təsminləşdirilir. Əvvəz müəllim ə, dövlət qurumlarında ümumiyyətlə idarələrdə məzuniyyətə çıxmazdan əvvəl il arzında növbəllik cədvəli tərtib olunur. Bəlim. Bu cədvəl nə üçündü? Orda yer dəyişmələ sonra da ola bilərmi? Aməhsalləsinin düzgün qaydası 130-cu maddəsində ə, məzuniyyətlərin verilməsinin növbəlliyi qeyd olunur. Bu növbəllik odur. İstihsalın işin həzmini artırmaq məqsədi ilə məzuniyyətlərin uçotunu düzgün aparmaq məqsədi ilə hər il yanvar ayının sonunadək əmək məzuniyyətləri ə, təsdiq olunmalıdır. İdarədə fəaliyyət göstərən həmçular təşkilatın razılığı razı, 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 ilə, təsdiq olunmayacaq işçilərin razılığı da nəzərə alınmalıdır. Məsələn, bir müəssisədə belə deyim ki, 100 nəfər işdə fəaliyyət göstərirsə, onun hər ay işin o ritmik ahancı pozulmasın deyə 8-9 faizi, yəni 8-9 nəfəri 100 nəfərin məzuniyyətə buraxıla bilər. Növbəli cədvəlindən kənarda elə şəxslər varmı? Onlar ə, ümumiyyətlə istədikləri vaxt çıxa bilər. Yəni elə bir kateqoriya mövcuddurmu? Var. Növbəli burda xüsusi kateqoriyalı şəxslər var. Məsələn, alinlər, 18 yaşından qədər olan işçilər, Çernobil atom elektrik stansiyasında radioaktiv şüalla məruz qalan şəxslər. Bunlar növbədən kənardır. Onlar üçün əlverişli olan vaxtda məzuniyyətdən istifadə edə bilərlər. Təşəkkür edirəm Meyvaz müəllim. Siz ə, ilkin olaraq məlumatları qeyd etdiniz. Tovruz müəllim vuruladı ki, hər bir işçinin hüququdur. Məs bu məzuniyyət hüquqlarından, onun növlərindən istifadə etsin. Bax, əsas nüanslardan biri də burada ödənişsiz məzuniyyətlə bağlı yaranan suallardır. Tam olaraq necədir bu hansı hüquqları verir və qanunla ödənişsiz məzuniyyət necə tərəzlanır? Ödənişsiz məzuniyyət dedə işte, qohumluq e, borclarının yerinə yetirilməsi, ailə məişət və digər Yani sosial yani məsələlərin əhəllət məcəllə təhsil almaq, elmi ilə məşğul olmaq və həmçinin işçinin yaşı və fizioloji vəziyyətinə görə ə, işdən ayrılmaq məcburiyyəti yarandığıda bu zaman ödənişsiz məcburiyyətdən istifadə etmək hüququna malikdir. İlk öncə onu qeyd etdim ki, ödənişsiz məcburiyyət Azrovska səhmət məcəlləsində nəzərdə tutulmuş hallarda işçinin öz xahişi və qarşılıqlı razılıq əsasında verilməlidir. İşçi və işə götürən arasında qarşılıqlı razılıq əsasında və kollektiv müqavilədə nəzərdə tutulmuş hallarda həmçinin işsinin əmək müqaviləsindən nəzərdə tutulmuş şərtlərlə işsəyə ödənişsiz məzuniyyət 6 aydan çox olmayan müddətə verilə bilər. Yəni il ərzində Bəli. 6 aydan çox olmayaraq verilə bilər. Bəli, verilə bilər. Ödənişsiz məzuniyyət Əmək Məcəlləsinin 130-cı maddəsindən nəzərdə tutulmuş. Məsələn, həkim məsələ komissiyasının rəyi əsasında e, uşağa xroniki xəstəliyə görə onların vədiendlərinə uşaq 4 yaşını çat çatana dək, e, həmçinin e, 16 yaşına dək uşağı olan qadınlara 14 təqvim günü müddətində ə, ali təhsil müəssisələrində imtahana buraxılan işçilərə 14 təqvim günü müddətində orta təhsil və ixtisas müəssisələrinə imtahanı buraxılan şəxslər isə 7 də təqvim günü müddətində ödənişsiz məzuniyyət nəzərdə tutulmuşdur siz qeyd etdiniz ki, məs qarşılıqlı razılaşma, bə yəni burada işçi müraciət edir, bunun hüquq olaraq ona verilir. Ancaq işə götürən də burada razılıq razı olmalıdır. Olma. Ey bəs mənim maraqlıdır. Bəs işə götürən, yəni rəhbər razılıq vermədikdə bu proses necə həll olur? Toğrulnam dedik 130-cu maddə, işçilərin haqqı ilə verilən ödənişli müraciət qabaqlar yazıldı işə götürənin razılığı ilə artıq o ləğv olunub. Yəni bu gün Toğrulnam sadaladıqlar var. Orda ailə, məşə, sosial məsələlə həll etmək üçün 7 təqvimcini verir. Yani işçinin evinde, hayatında, meşgatı bir hadis olunda onu işe ötüren vermeye borçludur. O ödenişsiz mezuniyeti işe ötüren vermeye borçludur. Yani orada işe ötüren razılığı daha alım var. Hemen 130. maddede sadılanlar demez. Alırlar bir aya giderdi. Erze yazırsa, hükmen işe ötüren onu yerine getirmeli. Dediği Kateqoriyalı adamlar 14 gün Azərbaycan ərzbütünlüyündə xidmət etmiş şəxslər 14 təqvim günüdür. Yəni məzuniyyətlər ümumiyyətlə təqvim günündə hesablanır. Ancaq orada bir dənə şey mən vurğulayım ki, ancaq bir iş ilindədir. Yəni çox anlaşılsa, bəli, bəli, yəni bir Tolu iş ilində. Bu müddəti qeyd etdi 6 ay olaraq. O 6 ay kollektiv müqavilədən nəzərdə tutulubsa, 6 aya qədər ödəniş məzuniyyət verilir. O verilir. Amma bu məcburi verilənlərdir. Bu 130-cu maddə işçilərin xahişi ilə verilən ödənişsiz məzuniyyətlərdir. Bir iş ilində, yəni bayaq dediyim 7 gün bir iş ilində onu sota aparılmalıdır işötürən tərəfindən. Ümumiyyətlə məzuniyyətlər sota aparılır. Və qərar alınmalı ki, bu işçi bir iş ilində bu qədər istifadə edib. Bəs 6 ayın, 3 ayın götürüb deyək ki, məsələn məsələ ilə bağlı işdən ödənişsiz məzuniyyətə çıxıb, sonra yenidən artırma ehtiyacı yaranıb bu zaman onu 6 aya çatdırmaq imkanı verilirmi? Yoxsa sadəcə elə baxaq. Əgər o baxışlar. kollektiv gövlədə nəzarət tutulubsa, Aha. hər kollektiv müqavilələdə tutulan hər bir müddə tam hüquqi qüvvəyə malikdir. Ayə tutulubsa verilir. Yox tutulmayıbsa bu, bu dediyim işçilərin öz xahişi ilə verilənlər, yəni bu bucür o həmin kateqoriyadan şəxslərə onlar da işə götürənin razılığı alınmır. Qabaqca məsələdə var idi, yeni dəyişikliklə ilə işə götürənin razılığı alınmır. İşçilərin xahişi ilə verilən ödənişsiz məzuniyyətlərdir bunlar. 130-cu maddədə ƏmƏM əzələsində özəxtin tapmışdı. Mütləq olaraq qeyd elədiniz ki, bir iş ilində bu maksimum müddət. Bəs iş ilə tamamlandı, məzuniyyətdən geri qayıtdı, o müddəti yenidən çalışdı, növbəti il üçün yenidən ödənişsiz məzuniyyətə müraciət edə bilərmi? Bəli. Məni, iş, i̇ş ili deyəndə bu çox səhv düşülür. Məsələn, işdə mayanın Yəni bu tutulada qaydanı gətirir. May 2023-cü ilin mayın 1-dən işə giribsə, 2024-cü ilin may həmin ayın, həmin günün, həmin günü vaxtda başa çatır. Məzuniyyətdə iş illiyi hesablanır. Yəni bu gün 2023 deyə bilməzlik. Mayın 1-dən işə giriləndə məzuniyyət veriləndə 2023, 2023-2024-cü illər üçün verilir. Çünki onun işə girdiyi vaxtdan başlanır, o biri ili tamam olanda həmin ayın, həmin günü tamam olur işi. Doğru, mənim Evaz müəllim əlavə detallar da vurğuladı. Əsas suallardan biri də həmçinin qismən ödənişli sosial məzuniyyətlə bağlıdır. Bəli. Bu məzuniyyətə müraciət necə olur, necə tərəzlanır və qanun bununla bağlı istəyi hansı imkanları verir? Bəli. Qismən ödənişli e, sosial məzuniyyət dedikdə şəhər qulluq etmək hüququna malik olan vaadinlərdən biri və ya xalt ailə üzvlərinin digə şəxsləri e, qanunvericiliklə müəyyən olunmuş məbləğdə müavinət verilərək qismən ödənişli sosial məzuniyyətə buraxılmaq hüququna malikdirilər. Həmçinin qeyd etdim ki, məcəllədə nəzərdə tutulmuş hallarda işçi e, öz razılığı ilə və ərzəsi ilə müraciət edərək həmin e, qismən ödənişli sosial məzuniyyəti istərsə tam, istərsə də hissə hissə götürə bilər. Hamiləlik dövründə və doğuş doğuşdan sonrakı dövrdə işçilərə 126 təqvim günü müddətində sosial məzuniyyət verilir. Bu zaman onun 56 təqvim günü doğuşdan əvvəl, 70 təqvim günü isə doğuşdan sonra olur. Əgər hamiləlik çətin keçilərsə və 2 və daha artıq uşaq doğulursa, bu zaman 70 təqvim günü müddətində işçilərə sosial məzuniyyət verilir. Əvəz-mən əsas maraqlı məqamlardan biri də, məsəl bilirik ki, ə, ölkəmizdə ə, yəni əksəriyyət aylarda bayram təqvim günləri ilə məzuniyyətlər üst-üstə düşür. Bax, məsələn, tamaşaçılar maraqlandıran əsas məsələlərdən biri də budur. Elə biz hazırda mart ayındayıq. Mart ayında biliriki, 8 mart və Novruz bayramı ilə əlaqədə olaraq neçə gün qeyri-iş günüdür və mart ayında misal üçün məzuniyyət götürən vətəndaş üçün maraqlıdır. Mənim o qeyri-iş günləri məzuniyyətdə necə hesablanır? Bu soruda mələb olunur, yoxsa o məzuniyyət daxilindəmi mə olur? Deməli, Əmək Məcəlləsinin 105-ci maddəsində bayram günləri var. Deməli, orada qəbul olunur ki, Ramazan bayramı 2 gün, Qurban bayramı 2 gün, Novruz bayramı 5 gün. Və orada 105-ci maddənin 5-ci hissəsində də qeyd olunur ki, bu Nazirlər Kabineti tərəfindən qabaqcadan, deməli, elan olunur ilin sonunda. Həftə arası istirahət günləri, bayram gün iş günə hesab olunmayan bayram günləri ilə bayram günlərimiz bizsiz çoxdur. İşünə səb olunmayan bayram günləri də üst-üstə düşənsə, bu növbəti həftanın obli gününə keçirilir. Bu gün də 2024-ü mart, deyim ki, bununla nümunə götürəkcə 2024 mart tarixləri Novruz bayramıdır. 23-ü, 24-ü şənbə və bazarə təsadüf etdiyindən, ona görə də 25-i, 26-sı əlavə istirahət günü verilib. Ona görə bu Novruz bayramında 1 həftə qeyri iş günü olur. Və bu da məzuniyyətin təqvim günlərinə daxil olunmur və ödənilmir. Haqqı da ödənilmir. Aha, bəs məzuniyyət bitdikdən sonra həmin bu 6 gün məzuniyyətin üstünə gəlirmi yəni qeyri-iş günü kimi evdə qalır mı yoxsa məzuniyyət daxilində? Məzuniyyət daxilində, daxilində qalır. qalır. İşçi i̇şte, məsələn deyim ki, 30 gün deyil məzuniyyəti qanunla. Məsələn 6 gündə amə stajına gedilsin, 36. Həmin bu 5 gün Novruz bayramı onun üstünə gəlir. O pulu ona daxil olmur, 40 gün qalacaq və pulu da ödənilməyəcək. Yəni evdə qalacaq gəlinər sadəcə onun ödənişini Həl, alır. Bəli, pul, pulu ödənilmir. Əvəz məhmənsə suallardan biri də istifadə edilməmiş məzuniyyətlər sonradan necə olur? Ə, əmək müqaviləsinə xitam veriləndə bütün hansı səbəbindən asılı olmayaraq, əsasdan asılı olmayaraq, işçiyə istifadə olunmamış məzuniyyətə görə pul kompensasiyası ödənilir. Amma işçinin arzusu ilə, işçinin xahişi ilə işə görə müraciət edə bilər ki, onun məzuniyyəti verilsin. Beləcə məzuniyyət ona verilə bilər və işdən çıxma tarixi məzuniyyətin son günü hesablanmalıdır. Və ya da istənilərsə həmin neçə günvardısa, 15 gün, 20 gün, 1 ay məzuniyyətə görə kompensasiya ödənilir. Amma əgər işçi işdə davam edirsə, yəni bu ilərizində mütləq məzuniyyətə çıxmalıdır. Növbəti elə saxlama kimi hüququ qada malik deyil işçi. Işte. Yox, ilərizində onun məzuniyyətə çıxışı təmin olunmalıdır. Hətta özü də. Tamam olunur, amma edir bəzi hallar var, müstəsna hallar var. Orda başqa vaxtda keçirilə bilər. Məsələn, əmək qabiliyyətinin istimi müvəqqəti çədikdə, bir başqa yerə ezam olunduqda, məlum qədədir, sosial məzuniyyətindən əmək məzuniyyət bir vaxtda düşdükdə, belə onun da ayrı vaxtda keçirilə bilər. Hərbi vəziyyət dövründə səfərbərlik vaxtında əmək məzuniyyəti başqa vaxta keçirilə bilər. Yəni onun üstündə müəyyən xüsusi hallar nəzərdə tutulur. Bəli, bəli. Əsas və əlavə məzuniyyət anlaşığı, hansı ki, qeyd etdik, 4 məzuniyyət növlərindən bəli. biridir. Bu hüquqlar işçilərə hansı imkanları verir? Buyurun, Əvaz mənim də qeyd etdiyimi. Əmək müqaviləsinə əsas və əlavə olmaqla iki hissəyə bölünür. Əsas əmək müqaviləsi işçinin əmək müqaviləsindən nəzərdə tutulmuş peşəsi üzrə minimum müddəti Əmək Məcəlləsinin 114-cü maddəsinin ikinci və üçüncü hissələrində nəzərdə tutulmuş məziliət növüdür. Deməli, işçiyə ödənişlə əsas məziliət minimum müddəti 21 təqvim günündən az olmayan müddətdə verilməlidir deməli çanta saxfatı əsasında çalışan işçilərə, elmi dərəcəsi olmayan el işçilərinə, müvafiq vəzifələrdə qulluq xidmət edən dövlət qulluqçularına, Hı. müəssisənin rəhbər işçilərinə və mütəxəssislərə, həmçinin həkimlərə, orta tip işçilərinə və əzazlara 30 təqvim gün müddətində ödənişə əsas məzəniyyət verilir. Əlavə məzəniyyətlərə gəldikdə isə biz onu 3 qrupa bölə bilərik. Deməli işçinin əmək şəraitinə, əmək funksional xüsusiyyətlərinə nəzərə alınmaqla əmək çağına görə və uşaq olan qadınlara görə bölə bilərik. Deməli, işçinin əmək şəraitinə və əmək funksiyasına ruxsatlarına uyğun olaraq yeraltı işlərdə çalışan işçilərə, əmək şəraiti ağır və zərərli olan sahələrdə çalışan işçilərə Həmçinin əməfün sağlamlıq şərtlərinin nəzərə alınmaqla zehni və fiziki cəhət tələb edən işlərdə çalışan işçilərə ə, minimum müddəti 6 təqvim gündən gün olmaqla əlavə məzuniyyət verilir. Yəni həmin ə, sahələrin siyahısını, həmçinin əlavə məzuniyyətin verilmə qaydasını Nazirlə Kabinet tərəfindən təsdiqlənir. İş stajından asılı olaraq əmək məzuniyyətinə əlavə məzuniyyət neçə gün artırılır? Bu da əsas maraqlanan suallardan biridir. Deməli, işçiyə əmək stajına görə ə, əmək stajı ə, 5 ildən 10 ilədək olan işçilərə 2 təqvim günü müddətində, 10 ildən 15 ilədək olduqda 4 təqvim günü müddətində, 15 ildən artıq olduqda isə 6 təqvim günü müddətində əlavə mənziyyət verilir. Həmçinin qeyd edim ki, 14 yaşına dək uşağı olan qadınlara 2 təqvim günü müddətində, həmçinin həmin yaş ə, uşağı olan və ə, 3 və daha artıq Uşağa həmçinin 50 müəyyən edilmiş uşaq olan şəxslər isə 5 təcrübə günü müddətində əlavə məzənnət verilir. Bəs Bə ümumiyyətlə əlavə və əsas məzənnət, bu ikisinin birləşdirilməsi necə mümkündürmü? Bəli, bu üçü əslində əlavə məzənnət əsas məzənnətli birlikdə verilməlidir. Əlavə məzənnət heç vaq ayrı verilmir, əsas məzənnətə birlikdə verilir. Yevaz müəllim qeyd etdik, əsas və əlavə məsuliyyət Toru müəllim bunu müəyyən detallarla açıqladı. Biz az əvvəl sizə sual vermişdik, kompensasiyanın bağlı. E, maraqlıdır, o, kompensasiya ödəniləndə zaman əlavə məsuliyyət də burada nəzərə alınmır, yoxsa necə? Xeyr, e, məsuliyyətə görə kompensasiya ödəniləndə əlavə məsuliyyətə görə ödəni, kompensasiya ödənir. Əsas məsuliyyətə görə ancaq kompensasiya ödənilir. Əlavə məsuliyyətə görə kompensasiya ödənilmir. Məsələn, nümunə olaraq bunu qeyd etsə necə açıqlaya bilərik? Məsələn, işçinin 36 gün Əgər amma məzuniyyəti varsa, 30 əsas, altısı staja göndərdisə, 15 ildən yuxarı stajı varsa, o 30 günə görə ödəniləcək kompensasiya, 6 günə görə verilmir. Yəni keçən ildən qalib, o 2 ildir, 3 ildir qalib, əlavə məzuniyyətlərə görə kompensasiya ödənilmir. Mən məlumatı detallara açıqlayırsınız. Ümumiylə nümunələr əsasında deyən zaman vətəndaş tam olaraq əmək məzuniyyətinin ona hansı hüquqlar verdiyini açıq şəkildə bilir. Elə əsas maraqlı suallardan biri də budur ki, məzuniyyətə çıxmaq istəyirəmsə mən yarı-yarı götürüb çıxa bilərəmmi? Bu təqvim günləri necə bölünməlidir? Əmək məcəlləsində əmək məzuniyyəti 137-ci maddədə var. Əmək məzuniyyəti istələrə bölünüb verilə bilər. Aha. Bu bir şərtlə çi. 1-ci bir hissəsi 2 təqvim həftəsindən az olmasın. 2 təqvim həftəsindən, həftəsindən az, az, az olmasın. olmasın. Amma, yəni 14 gündən bəli. az olmasın. Amma qanunvericilik demir ki, bu ilkin verilsin, ya sonra verilsin. Ancaq bəzi kateqoriyalardan şəxslər, birincə məsələn, allergələrə 42 təqvim günü verilir. Allergələrin 42 təqvim gününü 3 yerə bölmək olurlar. 14, 14, 14. Yəni bu belə bir təcrübədə var. Bunu 3 yerə bölünüb vermək olurlar. Yəni qeyd edirsiniz ki, məzuniyyətin hissə-hissə bölünməsi mümkündür. Bəli, bəli. Təbii ki, burada qeyd etdiyiniz kimi işçinin razılığı ilə, hökmən işəötürənin razılığı ilə. İstəyin xahişi və işəötürənin razılığı olmalıdır burada hissələrə bölünmək. Yəni qarşılıqlı razılıq əsasında bu hüququnun təmin olunması mümkündür. Bəs məzuniyyətdən geri çağırma qaydası necə olur? Məzuniyyətdən geri çağırma müstəsna hallarda baş verir. Yəni istəsadətdə olan bir qəzalar, bir xəsarətlər ollanda və işin azmi ilə bağlı. Və bu da hökmən işə götürənin sərəncamı ilə, əmri ilə rəsmiləşdirilməli və işçinin razılığı ilə geri çağırılmalıdır. Hökmən işçinin məzuniyyətindən razılıq olmalıdır. İşçinin öz xahişi ilə geri öz məzuniyyətinə geri çağırılması işə götürənin mülahizəsi ilə həyata keçirilir. İşçiy siz qeyd etdiyiniz kimi 21 təqvim günündə məzuniyyətə çıxıbdı. Məs 15 gündən sonra bu geri çağırılma olursa, geridə qalan o təqvimin ödənişi necə olur? Bu necə tərəzlanır? Ona əvəz gündə verilə bilər, pul kompensasiyası da verilə bilər. İşə başladığı gündən onun əmək haqqı da yazılə bilər. Yəni o istiliklə işə götürənin qaçqın razılığıdır. Yəni məzuniyyət hüquqları bütün işçilərə müəyyənləşmiş müəyyən hüquqlar verir, ancaq yenə bəl. də burada işçi və işə götürən arasında müəyyən razılaşma predmeti də bəl, bəl. əsas olan nüanslardan biridir. Mərhub, ümumiyyətlə ə, Həmkarlar İtfaqları Şurası, həmçinin Əmək Müfəttişliyi bu proseslər dövründə işçilərin daha çox müraciət etdiyi hansı məsələ xüsusilə diqqətinizə çəkibdir ki, əmək məzuniyyəti ilə bağlı bu detalların bilinməsi ə, daha çox vacibdir. Adətən təşkilatlarda ə, deməli belədir, əməzliyyətlər verilir ayın biri və yaxud 15-i. Yəni bu qanunvericilikdə belə bir şey yoxdur. Məsələn, mən belə deyim ki, işçi ə, 36 gün məzuniyyətin var, mənim fikrsənsə çıxıramsa, Bu ay keçdi. Işte, o bir ayın 6-sı işə qaydıdıamsa, işə oturan da o xeyir elir ki, o isti gələndən sonra o bilişdinə məzuniyyətə buraxsın. Yəni ayın 7-si, 8-i o bilişdinə buraxa bilər. Amma nədənsə həmişə məzuniyyətlər ayın biri, 15-ində təsadüf eləyir. Hə, amma maraqlı məqam budur. Amma isti, bəli, isti işdən qaydındıqda, o isti qaydından sonra işə oturan da iş pozulmasın deyə məhəssən istisna iş pozulmasın deyə o biri növbəti həmin günü O bilirsiniz məzuniyyətə buraxa bilər. Təşəkkür edirəm Meyvaz mənim. E, maraqlı məqamı vurğuladınız. E, Torum məclisinə əlavəniz varmı? <laughs> Məs e, belə bir halda metro daşımırsınızmı? Təbii ki biz veriliş müddətində De. məzuniyyətlə bağlı bir çox detallara aydınlıq gətirdik. E, amma ola bilsin ki, bizim açmadığımız ancaq işçilərin sizə müraciətində ortaya çıxan bir praktika var. Bəli. Deməli işçilərin dövlət əmək fərzli xidmətinə müraciət etdiyi zamanı işdən ayrılarkən, işdən çıxarkən istifadə etmədi məzuniyyətinə görə son hesabın istənilməsi məsələsidir. Deməli işçi öz hüququnu bilmir və demək olar bir neçə il istifadə etmədi məzuniyyətlər yığılır və buna görə də son hesab istəyi. Təbii ki onun öz hüququ var və bunu tələb etmək onların hüququdur. İşə götürən isə bunu təmin etmək vəzifəsidir. Mən təşəkkür edirəm Torun müəllim. Eyvaz müəllim çox sağ olun. Yenə yəni, qeyd etdiyimiz kimi məzuniyyət hüququ işçilərin ən önəmli hüquqlarından biridir. Ancaq burada xüsusi bir haşiyə də çıxar ki, işçilərin özünün də məsbud detallarla bağlı məlumatlı olması da ə, onların məsuliyyətindən irəli gələn bir məsələdir ən azından Torun müəllim qeyd etdiyi kimi öz hüquqlarını müdafiə etmək üçün. Bəli, hörmətli tamaşaçılar, bugünkü verilişimizdə biz məzuniyyət hüquqlarından danışdıq. Növbəti buraxılışımızda başqa bir mövzu ilə görüşənədək deyirik. Sağ olun, sağlamlıqla qalın.